Karabağ işğal altında olanda 2020-ci ilin noyabrında Ruslar xan kəndinə gələn kimi ara qarışdı, məhzəb etdi. Rus əsker və zabitlər, elə o başda o general var idi, o başı belə deyək, qapazlı Rüstəm Muradov, onların ilk komandiri, sonra Kasalapov, sonra Anaşkin, sonra deməli Volkov, sonra bu Lentsov, bu da indi başı araqdan ayrılmayan Kulakov, indiki hazırki komanda. Yəni Ruslarla ermənilər arasında çox biabırçı hadisələr yaşandı. Hadisələr o dərəcədə biabırçı vəziyyətə çatdı ki, Rusiya Müdafiə Nazirliyinə davamlı şəkildə müraciətlər oldu ki, sizin burada gələn əskərləriniz spirtli içkilər, narkotik vasitələr, o cümlədən əyyaşlıq, əxlaqsızlıq və digər məsələlərlə məşğuldur. Elə yeri gəlmişəm, bayaq siz xəbər oxuyanda Ermənistanda həbs olunan Rus əskərlərindən dediniz. Artıq Rus əskərləri də ermənilərə qarışıb, qatıb qarışıblar. Deyir, atın yanında bağlayanda həm rəng olmasa da, həm xasiyyət ola. Belə bir deyim var. İndi erməni cəmiyyəti yavaş-yavaş Rusları özlərinə inteqrasiya edirlər. Yəni, öz narkotiklarına, öz simanyanlarına, kardaşiyanlarına və digərlərinə. Yəni, mən o nöqtəyi nəzərdən çıxış edərək, son vaxtlar davamlı şəkildə deyirəm ki, Xocalıda, Qarabağda, Xan kəndində və ətrafda Rus əskərlərinin qalması arzu olunan deyil. Ona görə deyirəm bu sözü. Dünən də demişəm, bugün də deyirəm, sabah da deyəcəm. Çünki günlərin bir günü Azərbaycan Daxili İşlər Nazirliyi və yaxud da ki, Hərbi Prokurorluq və yaxud da ki, bizim hüquq-mühafizə orqanları məlumat versələr ki, Ruslar hansısa bir yekəxanalıq ediblər, yekəbaşlıq ediblər Qarabağda, yəni buna artıq heç kim təəccüblənməsin. Çünki mən bunu zaman-zaman demişəm. Çünki Rus millətindən olan əskər və zabit üçün, generallar üçün, yüksək rütbəli və yaxud da ki, çavuşlar üçün fərq eləmir, gizirlər üçün. Araq onların həm atasıdır, həm anasıdır. Narkotik onlar üçün yaşam tərzidir. Ona görə biz Rusiya adı güya sülhməramlı olan, başlarına dəysin onların sülhməramlığı. Yəni, buradan çıxartmalıyıq və o fikri dilə gətirməliyik. Sonuncu fikir bizim 2020 deməli üçün yekunlarına həsr olunmuş Xarici İşlər Nazirliyində keçirilən brifingdə Ceyhun Bayramov bu fikri dilə gətirdi. O da yəni diplomatdır, ölkənin xarici siyasətini həyata keçirən idarənin rəhbəridir. Deyir ki, üç tərəfli sənəddə göstərilən müddət. Burada bir maraqlı məqam var. Mən bunu zaman-zaman dilimə gətirmişəm. Bugün də yəni o fikri istifadə eləmək istəyirəm. Afət xan, Ruslar deyirlər, Maria Zaxarovası, Lavrovu, Putini, Şayqusu və digərlər. O, baxın, Rusiya sülhməramlı o dırnaqarası kontingentin Rusiya Müdafiə Nazirliyində o saytda bir qrafası vardı, Afət xan. Orada, deməli, yazırlar, atəşkəs rejimi pozulmayıb. Kompüterdə nə yığılıb, o necə deyərlər, 70-ci ildə nə yazılmışdı, indi də elə həmin cümləni olduğu kimi verirlər. Başa düşün, Qarabağda hansı atəşkəs pozulacaq? Orada kim var ki, atəşkəsi pozsunlar? İndi də 2023-də axırınca, yox, 2024-də hətta var idi, bu yaxın günlərdə bir məlumat var idi, ki, atəşkəs rejimi pozulmur. Bədbəxt olub bədbəxt. Bir ayıl da bu, arağın təsirindən ayıl. Bir bax ki, başını sirkələ gör, ətrafda nə baş verir. Orada kim var, orada atəşkəs rejimi pozulsun. Bunlar axı mina təmizləyəcəkdilər bizim Qarabağımızda. Başqa çürsün. Hələ xəbəri yoxdur. Gediblər, deyəsən, razqon götürürlər, hazırlaşırlar. Və görə bunlar mina təmizləyəcəkdir. Hər vəzifələ Qarabağda qalmaq, müddətlərini uzatmaq niyyətindədir. Bilirsiniz, o məşhur bir film var, deyir, sement zavodu deyir yağ, nə bilim deyir, nə zavodu deyir yağ. Bunlar hamısı indi yağ olublar. Əvvəl yol tənzimləyirdilər bizim üçün, sonra Müdafiə Nazirliyi üçün elektrikli elədilər, özləri qırdıqları elektrik xətlərini bərpa edirdilər, sonra da möhkəm yapışmaqdan ötürü dedilər ki, bir mina təmizləmə işinə də başvuraq. Bunlar Rəhmətli Əli Ağayevin o canlandırdığı obraz var, Meştibatda deyildiyi kimi Abrazavonskidirlər da, bunlar Simaguşidirlər, bunlar hər şeyi bacarırlar. Ona görə Ruslar Qarabağda qalmaq
qalmaqda israrlıdırlar. Elə bunların Xarici İşlər Nazirinin mavini Mikhail Galuzin var. Bu son çıxışların birində də yəni bu məsələyə toxundu ki, biz bu məsələni Azərbaycanla müzakirə edəcəyik. Baxın, elə o məsələni dediyim, sonra keçək suallara. Deməli, Qarabağ məsələsi bitib bizim üçün. İndi o 8 yaşayış məntəqəsindən savay. Amma Ermənistan arasında Şahramanyan, Paşinyan, Rusiya oyunu davam edir. Eyni zamanda, deməli bu sülh məramlı dırnaqarası əlbəttə ki, onlara heç vaxt, yəni o günahdır, yəni elə sözü demək ki, Rus əskəri hara, onun sülh məramlı olması hara. Başa düşürsünüz, o, bu artıq konkret haldır. Yəni, niyə Azərbaycanla danışıq aparılmalıdır? Sənəd imzalanmışdı Azərbaycan, Ermənistan, Rusiya arasında. İndi isə müzakirə aparılacaq Azərbaycanla. Niyə? Onlar bilirlər ki, Ermənistan artıq öz fikrini bildirib. Paşinyan nə dedi, Afət xanım? Dedi ki, bizə lazım deyil, haradan gəliblər, orada geçsinlər. Elə idi də Rusiya, o bədməramlılarla bağlı. Ona görə biz də bu fikri artıq mətbuat olaraq 2024-də biraz da o tempi artırmalıyıq. Deməliyik ki, yavaş-yavaş çamadanlarınızı yığın. Siz dünən gedməliydiniz, gecikmişsiniz, amma bugün də gec deyil. Amma sabah çox gec olacaq. Bilirsiniz, nəyə görə deyirəm, sabah çox gec olacaq. Bunlar həyasızlıqla, üzr istəyirəm ifadəmə görə, belə tərbiyəsizcəsinə Azərbaycanın o, belə deyil, o başını ağrıtmaqda davam edirlər ki, biz burada qalmaq istəyirik. Nə məqsədlə qalmaq istəyir? Şükürlər olsun ki, Ermənistanla Türkiyə münasibətləri normal məcraya düşür. Elə götürəndə Ermənistan Azərbaycanla baş-başa qalanda hansısa bir ortaq məxrəcə gəlmək imkanında olur. Yox, deyir, qalmalıyam mən. Mütləq o suyu bulandırmalıdırlar axı. O deyir, bulanıq suda balıq tutmaq asan olur. Ruslar da indi çalışırlar ki, burada suyu bulandırsınlar yenə. Onların perspektivə çox böyük hədəfləri var. Onun əgər gəl ki, o hədəflər olanın gözündə qalacaq. Buyurun, Afət xanım. Biraz uzun danışdım, amma çalışdım. Və prosesləri əhatə edeyim. Maraqlı olan məqam həm də sülh sazişi ilə bağlıdır. 2024-cü ildə sülh sazişi imzalanacaq mı, imzalanmayacaq mı? Bu zamana bağlı bir məsələdir. Və harada imzalanacaq? Harada imzalanacaq? Yəni, Azərbaycan üçün əslində qalsan önəmi yoxdur onun harada imzalanması. Yəni, bizim üçün vacib olan sülh sazişinin imzalanmasıdır. Və bu, Gürcüstanda da imzalana bilər, hansısa bir başqa ölkədə də imzalana bilər. Bunun üçün mən görürəm ki, ən çox əndişə keçirən Ermənistanda, Rusiyada onlar narahatlar ki, harada keçirilsin, harada bağlansın bu sülh sazişi. Amma sənədi hansı xəritələr əsasında bağlanmalıdır? 1918-ci il xəritələrinə də istinad edir Azərbaycan tərəfi, 20-ci il xəritələrinə də. Amma Ermənistanın özünü iddia etdiyi 1975-ci il xəritəsi var, israr edirlər və məhz bu xəritə üzərində dayanırlar. Bir də Nizaməddin Hacıyev adlı bir izləyicimiz sizə sual ünvanlayıb Zeyir bəy ki, bir Türk kanalında 3 gün bundan öncə Ermənistana Hindistandan 50 min döyüşçü gəldiyini dedilər. Bu xəbər nə dərəcədə doğrudur? Boş söhbətdə, yəni, dəyərli dostumuz, bilirsiniz, o qədər məlumatlar, bilirsiniz, o məlumat kirliyi deyirlər, biz deyirik, mina kirliyi Qarabağda. 50 min Hindistanlı nəyə gəlməlidir, Afət xanım, ora? Yəni, gəlin özümüz sual verək özümüzə. Azərbaycana qarşı döyüş olacaq, müharibə olacaq. Olmayacaq bu müharibə, yəni müharibə ehtimalı? Müharibə ehtimalı yoxdur, toqquşma ehtimalı dünən də olub, bugün də var, sabah da olacaq. Toqquşma ehtimalını da yaradan bunda maraqlı olan qüvvələr var. Dəyərli dostumun izamətim demək istəyirəm ki, biz elə qardaş Türkiyə mətbuatı o demək deyil ki, Afət xanım, elə orada hər şey idealdır. Mən açığın deyim ki, bir şey deyirəm, elə burada yerəmişəm lafı nefrindən səsləndirirəm. Azərbaycan bəzi yanlışlıqlara yol verir. Baxın, biz bu yanlışlığı bir müddət bundan əvvəl də etmişdik, indi də edirik, bundan sonra heç olmasa etməyək. Nədir o yanlışlıq? Deyəcəm indi. Azərbaycan qardaş Türkiyəyə müharibə iştirakçısı adı ilə veteranların bir qrupunu göndərir. Bəli, xəbərsiz gördür. Amma orada müharibənin M hərfinə aidiyyatı olmayan şəxslər də o siyahıda gedir. Mən istəmərəm ki, sabah qardaş ölkədən Azərbaycana bir narazılıq bildirilsin ki, məlum olanda ki, elə adamlar var ki, onlar ümumiyyətlə müharibədə olmayıblar, Afət xanım. Başa düşdünüz də, yəni mən nə demək istəyirəm? Burada inciyəsi bir şey yoxdur.
Biz zamanında... Bəs elə adamları kimlər seçib, necə gedib çıxıblar oradan? Bəs ona görə deyirəm ki, bu məsələlər elə tənzimlənməlidir ki, həm cəmiyyətdə atrasiya söhbətlər olmasın. Təbii ki, narazılıqlar yaradır. Əgər siz dediyiniz kimidirsə, narazılıqlar... Əgər yox, mən bilmədim, mən indiyə qədər dediyimin bütün cümlələrin arxasında nöqtəsinə, virgülünə qədər dayanmışam, dayanıram və dayanacağam da. Kişinin ağzından söz çıxırsa, kişi o sözün yiyəsi olmalıdır. Bir zamanlar, bir saxta, o da zamanın söhbətidir. Adam başqasının haqqına girərək çox yerlərdə özünə süləndi. Və bəzi məqsədlərinə çatdı. İndi yeri deyil, zamanı deyil, amma zamanı, vaxtı gələcək. O saxtakarı da yəqin ki, tarix Azərbaycan xalqına bir daha sübut eləyəcək. Mən deyir, qızım, sənə deyirəm, gəlin, sən eşit. Başa düşürsün. Yəni, mən sözü elə belə demirəm. Adı da çəkmirsiniz. Adı cəmiyyət bilir. Yəni, bu sahəyə bağlı olan insanlar bilir. Ona görə bilirsiniz, yəni, nə deyirəm, həqiqət çox acı olur, Afət xanım. Həqiqəti sevmirlər. Yəni, həqiqi sözü deyirsən, sevmirlər. Deyirsən, məhkəmə öz başınalıq eləyir, xoşlarına gəlmir. Deyirsən ki, hüquq mühafizə orqanları boşluğa yol verib, xoşlarına gəlmir.